Değerli tamaşaçılarımız, efirimiz devam edir. Hatırladım size tarihi ki, görüşümüz 9 Mart 2023-cü il tarixindən şu an səhər çağı devam edir. Qonaqlarımız gəlməkdədir, əziz tamaşaçılarımız. Biraz əvvəl mən ötəri də olsa toxundum bu mövzuya ki, bizim evlatlarımız xaricdə təhsil alıb, Azərbaycana geri dönən evlatlarımız, Azərbaycanda lazımlı kadrlarımız indi də öz bəhrəsini verməkdədir. Düşünürəm ki, bundan sonra daha çox onların bəhrəsini görəcəyik. Azərbaycanımıza layiqli bir evlat kimi hər zaman vətənimizə, xalqımıza xidmət göstərirlər. Belələrindən ikisi buyurun burada studiyamızda iştirak edir. Əslində bu ənənənin əsası 70-80-ci illərdə məhz Ulu Öndər Heydər Əliyev tərəfindən qoyulub ki, elə o dövrlərdə minlərlə gənc dünyanın müxtəlif ölkələrinə təbii ki, təhsil almaq üçün göndərilirdi. Məhz Ulu Öndərin təşəbbüsü ilə və yeri gəlmişkən bugün hal-hazırda qonaqlarımız da Azərbaycanda öz fəaliyyətlərini davam etdirirlər. Çox yaxşı tanırsınız onları, amma qeyd eləyək ki, elə təhsillərini Rusiyada yəni alıblar. Xatırladım ki, hal-hazırdakı qonağımız Sovetlər Birliyində onlar çox belə deyək də prestij universitetləri idi. Bəli, qeyd edeyim ki, Moskva Energetika İnstitutunun məzunu, Azərbaycandan kənarda təhsil almış mütəxəssislər İctimai Birliyinin sədri, Azərbaycan Texniki Universitetinin dosenti Natiq Əhmədov qonağımızın Natiq bəy sabahınız xeyir, xoş gəlmisiniz. Həmçinin Lomonosov adına Moskva Dövlət Universitetinin məzunu, Teleradio Şurasının üzvü, publisist Bəxtiyar Qaraca bizimlə bərabərdir. Sabahınız xeyir olsun. Gözəl jurnalistimiz, gözəl şairimiz Bəxtiyar müəllim, xoş gördük sizi Natiq müəllim. Sabahınız xeyir olsun, uğur olsun deyirik, gününüz uğurlu olsun və böyük məmnuniyyətlə sözü sizə vermək istərdik. Buyurun. Mən də hamını salamlayıram. Bildirmək istəyirəm ki, 70-80-ci illərdə Ulu Öndərin şəxsi təşəbbüsü və qayğısı ilə Respublikamızdan kənarda keçmiş SSR-in aparıcı ali məktəblərində minlərlə gənc təhsil almışdı və bugün artıq yüksək ixtisaslı mütəxəssislər kimi həm ölkəmizdə, həm ölkəmizdən xaricdə fəaliyyət göstərirlər. Bizim ictimai təşkilat da bu məzunların ictimai birliyidir. Bəxtər müəllim də həmin bizim təşkilatın idarə heyətinin ilk yaradılan bir təşkilat. 94-cü ildə. 30 Mart tarixində yaradılıb. 94-cü yaradılıb. Hətta Ulu Öndərin 75 illik yubileyində bizi qəbul eləmişdi təşkilatın bir qrup üzvü. Siz o vaxtları xatirəndə doğrudan da bu çox böyük bir Ulu Öndər tərəfindən atılmış addım idi. Belə ki, 17-18 yaşında demək olar ki, Rusça bilməyən gəncləri çox böyük təmtərana, indi siz cavansız yadınıza gəlməz, yaşlı nəsil yaxşı Bəxtər müəllim də şahididir. Burada yüksək səviyyədə qəbul edib, onları Moskvaya xüsusi reisinə göndərməkdir. Təhsil almağı, ruhlandırmaq bu böyük bir şeydir. Əlbəttə. 15 minə qədər gənc həmin illərdə təhsil almışdı. Və qeyd edim ki, 15 respublikanın arasında yeganə Azərbaycan idi ki, belə bir addım atılırdı. Və bugün də bu mütəxəssislər, yenə dediyim ki, həm ölkəmizdə, həm qardaş Türkiyədə bütün universitetlərə baxsaq, həmin Moskva Dövlət Universitetinin məzunları var, başqa ali məktəbləri. Yəni, bu böyük bir şeydir. Millətin gələcəyi üçün, millətin inkişafı üçün çox böyük addım idi. Bəli, tamamilə doğrudur və qeyd eləyək ki, elə bir sıra Bəxtiyar müəllim, xalq şairlərimiz, xalq yazıçılarımız var və o dövrdə fəaliyyət göstərən Azərbaycanın xalq rəssamları, heykəltaraşlarımız var ki, onlar təhsil aldıqdan sonra Azərbaycana qayıtdıqdan sonra onların işləmək üçün emalatxana ilə təmin olunması, məhz Ulu Öndərin təşəbbüsü idi, onlar üçün hətta iş yerləri verirdi, rahat şəkildə onların fəaliyyət göstərməsi üçün. Deməli, əvvəla bir məsələyə toxunaq ki, bu nə qədər vacibdir bir millət üçün? Mən o məqama istərdim toxunum, Bəxtiyar müəllim, Natiq müəllim. Bax, siz o vaxt orada təhsil almışsınız. İndi bunun, belə deyək, mahiyyətinə varırsınız, onun bu müsbət nəticələrini. Biraz gənclərə bu barədə danışaq, bu fikirlər açılmıyor. Vaxtı. Görün, nə qədər əhəmiyyətli bir hadisə idi, addım idi ki, 100 nəfər tələbəmizi xarici ölkələrə göndərdilər ki, o təhsil alıb gəlsinlər. Doğru. İndi onlar sonra Cümhuriyyətdən sonra kim gəldi, kim gəlmədi, gələ bilmədi, repressiyaya belə də uğradılar və sonraki dövrdə bu əlaqələr kəsildi. Və 70-ci illərdən başlayaraq aktiv şəkildə Ulu Öndərin vaxtında başlandı və mən sizə deyim ki, mən o vaxtı Nazirlər Sovetinin sədr müavini idi. Uzun illər bizdə Neft Akademiyasına rektor olmuş İsmail İbrahimovla mənim söhbətim oldu. Dedi, o vaxtı mən o sahəyə baxırdım.
Ve ilk işi, ilk adımlardan biri oldu, beni çağırdı ve dedi ki, biz təcili əlaqə saxlayın ve bu gedən tələbələrin sayını artırmalıyıq. Moskva ilə o danışıqları aparmaq, orada yer almaq, bizi yerləşdirmək böyük bir şeydir. Ve indi Rəşad müəllim, deyirsiniz, mən sizə bir şey deyim, nə idi əhəmiyyət var? Görüşlərin birində, təsadüfi bir görüş oldu. Bakı Universitetinin qabağında o vaxtı, qəbul imtihanları vaxtıydı. Gəldi ora və mən də bir tələbə yoldaşım, o da Leningrad Universitetinin tələbəsi idi, o da jurnalistikada idi. O il cəmi iki nəfər getmişdik biz. Və iş oldu ki, biz onunla görüşəsi olduq. Və o görüş vaxtı o soruşdu ki, hansı ixtisası alırıq, biləndə ki, jurnalistikadayıq. Bir sözü vardı, dedi ki, bizdə də jurnalistika fakültəsi var. Bəli. Biz sizi jurnalistə ehtiyacımız olduğu baxımdan ora göndərməmişik. Yeni bir düşüncə, yeni bir təfəkkür gətirməlisiniz. Hətta göstərdi ki, nə qədər valideynlər yığışıb o qəbul imtihanı ilə bağlı yadınızdadır o illərdə, nə qədər narahatçılıq keçirilirdi. Fikir mübadiləsi mi deyim, bu inkişafa xidmət edir, bu nöqtəyi nəzərindən belə bir fikir irəli sürüldü. Yoxsa ki, bizdə də vardı bu fakültələr, bu təhsil ocaqları bizdə də. Jurnalistika fakültəsində idi, nə qədər tələbə buraxılmaz. Sanki oranın məktəbini mənimsəmiş kimi. Bəli, bəli, və mən sizə bir şey deyim ki, inanın ki, baxın, mən buranın ən yaxşı tələbəsindən biri idim. Bəlkə də belə deyim, oxuduğum ildə ən yaxşı tələbə idim də, belə deyim, o vaxt adlı təqaüd verirdilər. O adlı təqaüdü bir tələbəyə verirdilər, humanitar sahədə mən alırdım. Amma mən belə onun hesabına ora göndərildim, mən yaxşı tələbə kimi. Mən gedib oranın ən yaxşı tələbəsi olmadım, təbii. Amma bir şey deyim, elə bir şeyləri götürdüm oradan ki, və fikirləşirəm ki, indiki, bugünkü həyatımda da, yaşayışımda da nəsə deyib çatdırmaq istəyirəmsə, onun hamısı oradan gəlmə bir şeyləri idi. Məhz o müsbət nəticələrini biz görməkdəyik. Bugün Azərbaycan universitetlərində elə təsir verən bizim müəllimlərimiz olsun, xalq şairlərimiz, yazıçılarımız olsun, sizin kimi dəyərli sənətkarlarımız olsun. Bəxtiyar müəllim, sizdən öyrənirik. Məhz siz öz təcrübələrinizi bugün paylaşırsınız. Bu da vacib məqamlardan biridir. Mən sizə bir şey də deyim, natıq verim, cazı versiyası, bəlkə ulu öndərin, belə deyək də, bu gənclərə münasibəti o qədər güclüydü. Yəni, mənim yadımdadır ki, 97-ci ildə bir görüş oldu. Prezident aparatında qəbul eləmişdi o vaxtı. Mən idim, bir də Allahverdi Əsədov vardı, bizim o Qarabağ Bürbəki müxbirimiz. Və bizim müharibə dövründə, o ağır illərdə çəkdiyimiz insanları da dəvət eləmişlər ora. Yəni, öz çəkdiyimiz insanlarla da orada bir dəfə, bir neçə ildən sonra görüşə bildik. Və o görüşdə çox maraqlı bir söhbətlər oldu və mən sizə deyim ki, mən orada söhbət vaxtı ona dedim ki, cənab prezident, siz Moskvadan gedərkən Komsomolskaya Pravda qəzeti o vaxtı 93-cü ilə yazmışdı ki, özünüzdən yeganə bir sənət götürmüşsünüz, o da vaxtı ilə buradan kənarda təhsil almağa göndərdiyiniz tələbələrin siyasi. Mən demək istəyirdim ki, o tələbələrdən də bir mənim. Deyək ki, bu sahədə çalışıram və təsəvvür olub onun belə deyə müdaxiləsi dərhal dedi ki, o sənət indi də mənim stolumun üstündədir. Bilirsiniz, Ulu Öndər təkcə sizi göndərməklə kifayətlənmədi. Gəldikdən sonraki taleyinizlə maraqlandı, hansı işlərlə məruz, sanki bir hesabat xarakteri daşıyırdı bu görüşünüz. Çox sevindici haldır ki, hər ikinizə mən bu fikri ünvanlayıram və hər ikinizdən cavab istəyirəm, əziz dəyərli qonaqlarımız. Çox sevindici haldır ki, bu siyasi kursu yenə də davam edir. Ali Başkomandanımız tərəfindən, düzdür, özəl sektorda da var tələbə mübadiləsi, xaricdən gələn uşaqlar da bizim müxtəlif təhsil ocaqlarımızda təhsil alır, amma dövlət xəttində, dövlət səviyyəsində, dövlət proqramı çərçivəsində çox evlatlarımız var ki. Onlar artıq, belə deyək də, Sovetlər Birliyində yox, daha dünyanın otayında, gündoğan ölkədə, müxtəlif, yəni yer kürəsinin müxtəlif ölkələrində səfərlənirlər. Bu barədə sizin fikirlərinizə işidir. Həqiqətən də bu yolu keçmiş bir insanlar kimi. Bəli, bir şey deyim ki, 70-ci illərdə Azərbaycan müstəqil dövlət döyüldü. İstənilən böyük bir tədbir Moskva ilə razılaşdırılmalı idi, icazə olmalı idi. Və bunların hamısı da çox çətindir. 15 Respublikanın hamısı Moskvada rəhbəriyə müraciət edirdi ki, mən kadr göndərmək istəyirəm falan. Amma yalnız Azərbaycan... Bəzilər nari seçkililər var idi, amma... Əsasən Azərbaycana icazə verilirdi. Təsəvvür edin ki, 70-ci... Yəni, o da onların nüfuzuna görə. Yəni, mümkün deyil. O da onları demək və həll eləmək. Bəli, hər Respublika üçün 40 nəfər plan olduğu halda, artıq 74-cü ildə 500 nəfər, 76-cı ildə 800 nəfər və bundan sonra hər 1000-1200 nəfər. Bu ancaq
ulu öndərimiz nüfuzundan, Moskvada ona qarşı olan hörmətdən istifadə edib bu işləri görə bilirdi. Amma Azərbaycan müstəqil dövlət olandan sonra artıq bir bazı neft imkanlarımız, maddi vəziyyətimiz düzələndən sonra hörmətli prezidentimiz özü belə bir proqram imzaladı. 5000 nəfər Azərbaycan gənci dünyanın artıq aparıcı ali məktəblərinə təhsil almağa göndərdi. Yəni bu ənənə bu gündə davam edir, prezidentin nəzarətindədir. Və hər il çoxlu sayda, çoxlu sayda Azərbaycanlı gənclər artıq bu gündə xaricdə təhsil alırlar. Və bu da ölkənin dövlətin inkişafı üçün çox vacibli bir addımdır. Bizə deyək ki, o illərdə, o Sovetlər Birliyində biz təhsillərində, Natiq müəllimdə təhsil edirik, elə ixtisaslar üzrə göndərilirdi, ya belə deyək də, o ixtisaslara burada ehtiyac var idi həmin illərdə və yaxud sonraki illərdə çox böyük ehtiyac var. Və yeri gəlmişkin, yeni sahələrin yaranması. Bəxtər, mən belə bir sual da ünvanlamışdım ki, o təhsil aldıqdan sonra o tələbələr Azərbaycana gəldi və bir mütəxəssisə çevrildi, istər texniki sahədə, istərsə də mədəniyyət və incəsənət sahəsində yazıçılar, şairlərimiz olsun, jurnalistlərimiz olsun sizin kimi və öz öyrəndiklərini, bəhrələndikləri, əldə etdikləri bilikləri gənclərlə bölüşdülər və bir peşəkar olaraq fəaliyyətlərini davam etdirdilər. Buna mənasibətinizə etmək istəyirəm. Ulu Öndər onların sonraki fəaliyyətinə daima maraqlanır. O kitab, o sənət indi də mənim stolumun üstündədir və inan elə bir söz deyil və təsəvvür o tələbələrlə bağlı, bilmirəm, vaxtımız qalacaq qalmaca, Natiq gözəl bir təşəbbüsü var. Belə deyək də, onlarla bizim özümüzün də aramızda belə hamısı ilə əlaqələrimiz belə deyək də, illər keçibdir, saxlaya bilməmişik. Biz oxuyan dövrün tələbələri, məzunları var, bizdən sonra gələnlər var və aprel ayındadır də, Natiq müəllim, həm bir kitab üzərində işləyirik ki, o tələbələrimiz kim, haradadır, necədirlər, deyək ki, cəmiyyətimizdə yaşayanlar, gedənlər, bunlarla bağlı bir ensiklopediklərə bir toplum olacaq. Allah qoysa, onu bu ilki nəzərdə tutmuşuq Heydər Əliyevin 100 illiyində onu təqdim eləmək və bir dənə konferans söhbətimiz var. Bəli, Heydər Əliyev və xaricdə kadr siyasiyyəti adlı bir beynəlxalq konferans hazırlayırıq. Bu, Teknik Universitetin rəhbərliyi, hörmətli vilayət müəllimi də bunu çox yüksək səviyyədə dəstəkləyir. Birgə böyük bir konferans keçirəcək. Bu da Ulu Öndərin 100 illik yubileyinə bizim bir tədbirimizdir. Mən bir şey qeyd etmək istəyirəm. Məsəl üçün, həmin illərdə Azərbaycanda Şərsinaz fakültəsi vardı. Bayaq siz dediniz, burada da vardı, Moskvada da vardı. Və bizdə Şərsinaz fakültəsində ərəb, türk dilləri üzrə, belə deyək, fars dilləri üzrə mütəxəssis hazır idi. Amma bir nəfər gəncin Azərbaycandan gedib Leningradda, Malaziya dili üzrə oxumağı, bugün bizim Dillər Universitetində Malaziya, İndoneziya dilləri üzrə fakültə yaradıbdır. Yəni, o bir nəfər o təhsil alıb, dili öyrənib və bizim artıq yüzlərlə Azərbaycanda belə mütəxəssisimiz var. Bu da Qara Qızılın insan kapitalına çevrilməsini gətirən bir səbəbdir. Əslində, düşünürəm ki, elə gənc mütəxəssislərin bugün müasir dövrümüzdə də dünyanın müxtəlif ali təhsil ocaqlarında təhsil aldıqdan sonra həmin ölkədə qalmamağı, Azərbaycana qayıtmağı, burada da məhz işləmək üçün, yaratmaq üçün mümkün şəraitin olmasından xəbər verir. Yəni ki, bir neçə dəfə görüşlərdə, imkanım oldu ki, Ulu Öndərlə görüşlərdə, onun münasibəti bizim istər sənət adamlarına, istər deyək ki, belə deyək də, müxtəlif sahələrdə çalışan insanlarımıza da, üzdə olan insanlarımıza münasibəti doğrudan diqqətə layiq bir hadisə idi. Və mən sizə bir şey deyim, mən 97-ci ildə o görüşü, belə deyək də, özüm də gözləmədiyim o görüşün olmağı və orada iştirakımda. Onun o bizlə söhbətin sonunda dediyi bir iki fikir vardı və indiyə qədər də mənim yadımdadır. Söhbət təbii ki, Qarabağdan gedirdi, bu işğal olunmuş torpaqlarımızdan gedirdi və orada olan insanlar da, oranın sakinləri olan insanlar idi, orada iştirak edirdi. O cümlədə mən özüm də o problemin içində olan Allahverdi Əsədov da onu ağırlar yaşayan adamlardı və dedi ki, bizə müraciətlə dedi ki, mənim Qarabağına fəaliyyətimin az bir hissəsini siz görürsünüz. Mənim səhərim də Qarabağla açılır və axşamım da Qarabağla düşür. Və bir də bir fikir dedi. Dedi, həyatda hər şeyi görmüşəm və hər şeyə nail olmuşam. Bircə arzum var. Özümdən sonra güclü, qüdrətli bir ölkə qoyub getmək. Bax, həmin o güclü, qüdrətli ölkə böyüdü, inkişaf elədi və o 44 günlük müharibədə, o zəfər günümüzdə gördük, o torpaqların qayıtmağını gördük. Yəni, onun hamısının əsası o illərdə qoyulurdu. Bir deyək ki, hansısa bir kənarda təhsil alan bir gəncin orada
bir zähmeti vardı. Her bir sahede ne kadar bizim ondan başka deyək, alim məktəblərdə digərlərində göndərilib təhsil edilir. Bir de bayağı bir maraqlı məqam dedi. Heydər Əliyev düşünürdü bu uzaq görənliyindən biri de buydu ki Azərbaycana lazımlı kadrları məhz xaricdə təhsil alması ilə bağlı. Yəni bu fikirlər hərb sahəsində istər olsun, istər digər sahələrdə olsun. Belə de telekommunikasiya deyirik, informatikadır, bax bu kosmos plan hamısının belə deyək də elə mütəxəssislər var ki, onlar o illərdə gələnlərdir. Bəli. Yani, onların məktəblərdə dərs deyirlər, kafedrə müdürlərdirlər. Birisi müxtəlif sahələrdə bunlar. Bəxtər mənim bu insanlar neyin ki, mən düşünürəm ki, bax belə təhsilli insanlar biraz əvvəl həmkarım söylədi, onlar gəlirlər Azərbaycana, Azərbaycanda fəaliyyət göstərirlər. Dünya elminin çiçəklənməsində bax belə insanlar, belə mütəxəssislər öz səylərini əsirgəmirlər. İstər yaradıcı tərəfdən yanaşsaq buna, istər də bax texniki tərəfdən yanaşsaq, Azərbaycanlı alimlər var ki, dünya elmində. Bəli, o həmişə olur. Öz tövbələrini verir. Şərqşünaslıqdan danışdı, bilirsiniz ki, elə həmin o Rusiyada şərqşünaslığın əsasını qoyan Mirzə Kazım bəy idi. O illərdə, 19-cu əsrdə. Yəni orada nə yetişdisə, oradan gələnlərdir. Və mən sizə bir şey deyim. Yəni Azərbaycanın elm, təhsil və belə deyək də bu sahədə imkanları o qədərdir ki, illər əvvəl, mən sizə deyim, Süleyman Dəmirəllə bu o var ki, Türkiyədəki Cümhurbaşqanımızla görüşdə onun çox gözəl bir fikri vardı. Dedi ki, bütün dövrlərdə Avropa bizə Bakıdan gəlib. Təsəvvür edin ki, nə deməkdir? Yəni, o illərdə, əvvəlki illərdə, bu söhbət gedir Əlibəy Hüseynzadədən, söhbət gedir Əhməd Bəyoğlu kimi böyük şəxsiyyətlərdən ki, Avropanın təsirini görmüşdülər və onlar sonra Türkiyənin həyatında ictimai siyasətini əvəzsiz rol oynadılar. O təhsilləri ilə, o dünya görüşləri ilə, bilirsiniz, həm Azərbaycan, həm orada onların əvəzsiz xidmətləri vardı. Yəni, Azərbaycan bir Azərbaycandır. Bəli, çox sağ olun. Güclü, özəli bərk, möhkəm, yoğulmuş Azərbaycan. İnşallah bundan sonra da daha da güclü olacaq. Çünki İnşallah. Hər bir millətin önündə təhsil dayanır. Əgər bizim Azərbaycanda təhsilə önəm, yəni bu tendensiya, bu ənənə davam edirsə, nə xoş Azərbaycanın halına. Eşq olsun deyirik, təşəkkür edirik. Hər birinizdə fəaliyyətinizdə uğurlar arzularıq sizə. Sizə də gözəl proqramda var olun. Sağ olun. Təşəkkür edirik. Thank you.
Teşekkür ederim. Çok sağ olun. Minnettarıq. Sabahınız xeyir olsun əziz tamaşaçılarımız. Hoş gördük sizi. Bu səhər, bizim səhər çağında bütün bizi eşidənləri, bütün bizi görənləri, bütün Azərbaycanımızı və Azərbaycanlılarımızı salamlayırıq. Hər vaxtınız xeyir olsun deyirik. Qarabağ qoxlu, Təbriz ətirli, Azərbaycan sabahın xeyir olsun. Elə sənin də qeyd etdiyin kimi Rəşad, bütün Azərbaycanlıları, Güney Azərbaycanlılarını da salamlayırıq buradan. Qoy yeni açılan bütün səhərlərimiz, hansı ki o baharın, yazın nəfəsi hiss olunur, qoy xeyirli açılsın. Necə başlayacaqsa günə o cür də davam edəcək. Əbəs yerə deyil ki, elə proqramımıza gözəl bir musiqi ilə başladıq. Əslində, hər birini çox yaxından tanırsınız, amma yenə də etik qaydaları olaraq mən musiqiçilərimizi təqdim etmək istəyirəm. Səhət Rüstəmov adına Xalq Çalğı Alətləri Orkestrinin kiçik heyəti Turan Eli İnstrumental Ansamblinin yaradıcı heyəti, həmçinin rəhbəri, bədii rəhbəri və sənətşünas Tarzən, deməli Şahin Verdiyev ilə bərabər musiqiçi dostlarımız bugün buradadırlar. Sabahınız xeyir olsun dostlar. Təbii ki, proqramımız boyunca sizdən gözəl nəğmələr, musiqilər eşidəcəyik. Bəli, bəli. Bütün musiqiçilərimizi başda Şahin müəllim olmaqla salamlayırıq. Hər vaxtınız xeyir olsun deyirik. Valla, Şahin müəllim, çox gözəl bir çargah rəngi ilə başladıq. Çargah da bilirsiniz, hər zaman bizi birliyə səsləyir, hər zaman bizi var olmağa, qəhrəmanlığa, yeni-yeni sənnamələr yazmağa səsləyir. Bu işdə siz də səfərbərsiniz. Təşəkkür edirəm. Proqramımıza davam etdiririk və sözü yenidən musiqiyə versək, düşünürəm ki, lap yerinə düşərdi. Çox doğru. Çünki çox dəyərli bir yaradıcı heyətimiz, bəli, Səhət Rüstəmov adına Xalq Çalğı Alətləri Orkestrinin kiçik heyəti Turan Eli instrumental ansambli buradadırsa və onların solistlərinin biri də bu səhər studiyamıza təşrif buyurub. Söhbət Mirələm, Mirələmovdan gedir. Mirələm, sabahın xeyr olsun. Sabahın xeyr olsun. Sözü verək musiqiyə, sonra söhbət edərik. Buyurun. Musiqi ilə başlayaq Mirələmcan, sonra söhbət edək. Olar mı? Olar, əlbət. Buyurun. Ələkbər Tağıyevin gözəl bir mahnısı səslənir, yadıma düşdü adlanır mahnı. Yəqin ki, mahnı səslənən kimi sizin də bu notlar yadınıza düşəcək, bu gözəl nəğməni xatırlayacaqsınız. Başına döndüm küzlü sona, ömrümün ilçağı yadıma düştü. Başına döndüm küzlü sona, ömrümün ilçağı yadıma düştü. Şairler vətəni bizim tərəflər. Biraz
baş çəkir göyə zəndabı Axşam açıq olur ayın qabağı Göylərə baş çəkir göyə zəndabı Axşam açıq olur ayın qabağı Bizim gəlinlərin bayram qabağı Bizim gəlinlərin bayram qabağı Təsəllik yaymağı Yadıma düşdü Yadıma düştü Sen bizim elleri ruhuna bir bak Bizden incinemiş bir aziz konak Sen bizim elleri ruhuna bir bak Bizden incinemiş bir aziz konak Nişanlı kızların görüşten dava Teşekkür ederim. Mükemmel bir ifa. Mirelem, çok sağ ol. Seçimi. Vallahi biz de gayettik o illere. Rahmetli Mehmet Bağır Bağırzade'nin repertuarına. Semet Vurgun sözlerindedir bu. Nazar alın ki, bəli. Səhər səhərdir. Okuyanlar siz de okuyansınız. Biraz bəli. Səhər səhər. Çok güzel. Ama mükemmel idi. Her şey kaydasındaydı. Oh,
qolanın başına ey nazlıca yarın bərbax. Dolanın başına ey nazlıca yarın bərbax. İşvəli qəmzəli çəmxəmin yarın bərbax. İşvəyağın xazı qılıb səbrimi taraz eləmə. Sar etmeye ama dedi Seyyid güzelim Gel desen lütfüle Ey aşık zarım Sen eşkin edildin, bu aşık izanı görece bir an. Sen eşkin edildin, sen eşkin edildin, bu aşık izanı görece bir an.